Burada iki dənə qalmışam sən. Neçə? 160 mi? Şəhərdə də bu boyu. Mən Leyk rayonunda, Dəvrədibi kəndində anadan olmuşam. Sadəcə burə gəlmişəm, iş badəcə. Sonra yoldaşım xəstə oldu. Yəni, kirədə qalıram burə. Kirə pulu da 160 manat mən kirə pulu verirəm. İmkanım yoxdur ki, nə maracə eləyim, nə də uşaqları məktəbə qoyam. Yəni ki, qoya bilmirəm, nə imkansızdır. Neçə uşaq var? 3 uşaq. Neçə yaşları var? 8 yaşı, 7, 5. Yəni, heç biri də məktəbə gedir? Heç biri də gedir. Bir uşağın da gözlərinə çəplik və bilmək, travma alıb nədirsə, sonradan olub. Ona da görə əməliyyat olmalıdır, həkim dedi gözlərindən. Yəni ki, imkanım yoxdur ona mən. Bəs xəstəxanaya, hələ dövlət xəstəxanasına eləyir? Aparmışam, Respublikaniyə də aparmışam, Əhmədiyə də ora-bura pul istilədi. Yəni ki, görə müalicə üçün pul olmalıdır. İmkanım 200-300 manat elə onu bir dənə kursu götürür. Sosial yardımda da alırsın? Yox, heç biri almayın. Şey, yəni ki, demişəm, müraciət eləmişəm, məktub yazmışam, xeyir yox dedi, iş yerinə arayış olmalıdır hökumət işində. Onunla da hökumət işim olsaydı, sosial mən neyinirəm? Yəni ki, fəhləyim, 10 manata, 5 manata günü işləyən adamım. Yəni ki, bir dəqiqə çıxa da bilmək. Sonra da südürgə keçir özümdən. Buna hamı bir də, yəni ki, qonşular hər. Qonşular olmasa, yəni ki, onlar kömək edirlər mənə. İndi siz kimlə, dövlətə müraciət etmişsiniz? Etmişəm, nə qədər sənət var hamısı, sənətdə məndədir. Yəni ki, göndərmişəm, bildirişləri məndədir. Yəni, kömək olunmuyor mənə. İndi kimlə kömək istəyirsiniz? İmkanlı şəxslərədən, kimin nəyə gücü çatır mənə kömək eləsin ki, yəni ki, əməliyyat, uşağım da elə yoldaşımdır. Yəni, imkanım yoxdur. Həm yoldaşınız xəstədir, həm uşaq? Bəli, bəli. Uşaqlarda da gözündən də görməlidir, yəni ki, çəkə bilərsin, baxa bilərsin.